1968. Bir siyasi partinin üyesi. Hayır. Təzirin hansı dövrünə məruz qalmışsınız? Dövülmə faktları olub. Qısa müddətli saxlanma, təhqir faktları olub. 90-cı ildən bu günə qədər hansı təzirlərlə üzləşmişsiniz? Çox sayılı təzirlər olub əslində. Həm müxalifət partiyalarının keçirdiyi tədbirlər zamanı bizə qarşı tətbiq olunan təzirlər idi. Zorakılıqlar, dövülmə faktları, qısa müddətli saxlanmalar. Həm də ki, jurnalistlərin özlərinin etiraz aktları zamanı, tədbirləri zamanı bizə qarşı tətbiq olunan təzyiq, döyülmə və qısa müddətli saxlanma faktları olub. Ən çox yadımda qalan deməli 12 dekabr 2001-ci il jurnalistlərin etiraz piketinin olması zamanı baş verən təzyiq, döyülmə və həbs olunma faktıdır. Yəni 2001-ci ilin noyabr ayında Yeni Azərbaycan Partiyası öz qurultayında konkret adlarla qəzetlərə qarşı səri görüşünə başladı. Azadlıq, Yeni Müsavat, bir də Hürriyyət qəzetinə qarşı bir neçə həmkarımızla etiraz aksiyalarının keçirilməsinə qərar vermişdik. Sahil bağında bu tədbir ayın 12-sində dekabrın baş tutdu. Təbii ki, zorakılıqla həmin tədbir dağıdıldı. Yeni Müsavat qəzetinin baş redaktoru Rauf Arifoğlu, Ekspres qəzetinin müxbiri Elman Maliyev, bir də mən biz or tətbiq etməklə bizi saxladılar və həmkarlarımızın və aktiv ictimaiyyətin müdaxiləsindən sonra bizi bıraxdılar. 2003-cü ilin 16 oktyabrında başı qəddarlıqla döyülmüşdüm onda. Bu, Azadlıq meydanında miting təşkil müxalifət. Orada mən iştirak edirdim və doğrudan da orada mən müşahidəçi kimi iştirak edirdim. Çünki komandiri qabaqda olmaq şərti ilə o da təxminən o qədər sayda polislərdən ibarət idi, dəyənəkli polislərdən. Mən jurnalist olduğumu bildirdim, onlar dəstənin başçısı mənə qayıtdı, deyir ki, sən tanıyırıq, sən müxalifət jurnalistisən, daha doğrusu müsavatın jurnalistisən və vurmuyum. Mən dəyənək zərbələri aldım, xüsusən başımdan xüsusi qəddarlığından vururdular. Və bütün bu baş verənlərlə bağlı bir müvafiq hüquq mühafizə orqanlarına müraciət edirəm. Təəssüflər olsun ki, faktiki bu hadisələrin heç biri araşdırılmayıb. Təzirlər daha kimlərindən tərəfindən olur. Xüsusi polis geyimində olan şəxslərin baskılarını görmüşəm. Siz hadisə baş verərkən çalışdığınız ki və vəzifəniz? Azadlıq qəzetində işləyirdim. Yəni, bu kimin siyasi yönümü, yəni ki, müxalifət yönümü? Təbii müxalifət yönümü. Hadisənin şahidlərindən bir neçəsini ümumiyyətlə? Adil Qeybullu olub. 2 dekabr piketi zamanında Rauf Arifoğlu təzirlərin hansı nəticələri olub? Başıma vurulan zərbələrin nəticələrini mən hiss edirəm arabindən. Hadisənin səbəbi? Səbəb sadəcə o hakimiyyət yönlü kivə aid deyil. Yəni, müxalifət yönlü kivədə çalışıram. Təzirlər zamanı hansı yardımları aldınız? Mənəvi yardım təbii ki, olub yəni. Başqa kivlər tərəfindən şərəf alayiyyətinizi təqdir edəmirlər ki? Deyim, olub. Avrasiya qəzetində bayramda yazmışlar. Sizə olan o təzirlər, hadisələr zamanı kimlərə rəsmi dövlət qurumlarından müraciət edəmişsiniz? Daxili işlər orqanlarına müraciət edəmişəm. Prokurorluq orqanlarına, prezident aparatına müraciət eləmişik. Elə və beynəlxalq hüquq müdafiə təşkilatlarına müraciətiniz oldu? Müraciətlər çox saylı olub. Yəni, xüsusən beynəlxalq hüquq müdafiə nəticələr təbii ondan ibarət olur ki, müvafiq bəyanatlarla çıxış edirlər o təşkilatlar. Bizim hökumət və dövlət rəhbərlərinə müraciət edirlər ki, faktlar araşdırılsın. Hətta mənim yadımda 2003-ün oktyabr hadisələrindən sonra biz nail ola bildik. 4 beynəlxalq təşkilatın nümayəndələri Azərbaycana missiya təşkil etdilər Ağdarda. Yəni, belə nəticələr olub. Təbiidir ki, o baskıların daha da artmasının haradasa qarşısı alınır. Amma bizə dəyən ziyan əlbəttə ki, öz. Hadisə baş verən zaman sığortanız olub mu, maraqınız? Qətiyyən. Bizim kütləvi informasiya vasitələrində ümumiyyətlə, heç bir işçinin sığortası faktiki olmur. Yaxındakı çox cüzəl var. Hazırda hansı yardıma ehtiyacınız var? Maddi, tibbi, mənəvi, hüquqi? Vallahi, mənim heç kimin yardımına heç vaxta ehtiyacım olmayıb. Yəni, bu biraz bəlkə də. Amma ara birdən bir mənəvi hardasa ehtiyac duyuram. Mənəvi yardıma ehtiyac duyuram. Fəaliyyətinizi davam elətdirirsiniz sanırım. Mən faktiki olaraq passivləşmişəm bir 2 ilə yaxın deyil. Amma onu da qeyd eləmək zəruri sayıram ki, bu mənə qarşı olan baskılarla bağlı deyil. Yəni, mən kimlərinsə təhdidlərindən çəkinib
jurnalist fəaliyyətimi dayandırmamışam. Sadəcə ola bir qədər başqa yönümlü fəaliyyətlə məşğul olmaq fikrində idim. Ona görə də fəaliyyətimi dayandırmışam deyə. Hazırda işlədiyiniz müəssisə kim sayəsindədir? Yoxdur, təbii. Mən sual vermədiyim hər hansı bir problemlə bağlı bir 15 günlərdən ibarət həsəsiz 15 il ola bilər, az da ola bilər. Yəni, burada mənə elə gəlir ki, problem deyəndə biz jurnalist təşkilatlarının xüsusi olaraq fəal olan bir ehtiyac duyulduğunu mən hiss edirəm. Yəni, bu son 2 ildə baş verən, daha doğrusu 2005-in seçkilərinin dövrə baş verən hadisələrə diqqət edərək mən belə qənaətə gəlmişəm ki, bizim jurnalistlərin bir qədər təşkilatlanması və özünü müdafiə tədbirlərinin intensivləşdirilməsinə ehtiyac var. Sənin hamısa koordinatlarınızı bəyəndirsiniz? 335-27-95 27-95 Hasret ət-işarəsi yahoo.com ət-işarəsi yahoo.com bəst Ev lazım deyil. Ev lazım deyil. Buyurun, o müstəntik kimi duruyor. Mümkünsün. Təşəkkür edirik, çox sağ olun. Mənim pulumu kim verir? Onudur.